İyul ayının müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımları bugün tam ödənilib. Bu barədə RTV-yə Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Bildirilib ki, bundan əvvəl iyulun 9-da Bakı-Sumqayıt şəhərləri, Abşeron rayonu iyulun 7-sində isə bölgələr üzrə, habelə güzəşli şərtlərlə pensiya alan şəxslərin iyul ayının pensiyaları ödənilib. Beləliklə, bu ay üzrə bütün pensiya müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımlarının ödənişi yekunlaşıb.